Şəkidə 2018-ci ilin birinci rübünün hesabatı verilib. İcra hakimiyyəti başçısı İlxan Usubov çıxışında bildirib ki, rüb ərzində 95 milyon 232 min manatlıq məhsul buraxılıb. Rayon üzrə ortaylıq əmək haqqı 256 manat olub. İqtisadiyyatın inkişafına yönəldilən investisiyanın həcmi 14 milyon 751 min manat olub. Respublikanın ən iri taxılçılıq rayonlarından biri olan Şəkinin fermer təsərrüfatlarında 67 min 121 hektar sahədə taxıl əkilib. Bu il rayonda 860 hektar sahədə tütün əkini 62 ton barama istehsalı nəzərdə tutulub. 2018-ci ilin yaz mövsümündə Şəkidə 115 hektar sahədə yeni fındıq bağlarının salınması nəzərdə tutulub. Həmçinin şəhərdə su kanalizasiya xəttinin çəkilişləri, Aslan Həyat kompleksinin, Heydər Əliyev mərkəzinin, Abad Keramika üzrə Xalq Sənətkarlıq mərkəzinin, qarışıq tipli uşaq evinin tikintisi uğurla davam etdirilir. Hesabat yığıncağında təhsil, səhiyyə, turizm, kommunal xidmət və digər sahələrdə görülən işlər, qarşıda duran vəzifələr müzakirə edilib. Siyahları dəqiqləşdirilir.